Sentyabrın 19-u saat 11:45-radələrində Azərbaycan ordusunun Ağdam rayonu istiqamətində yerləşən mövqeləri Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki Ermənistan silahlı qüvvələrinin birləşmələri tərəfindən minatadanlardan və müxtəlif çaplı atıcı silahlardan atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, nəticədə Azərbaycan ordusunun 2 hərbi qulluqçusu yaralanıb. Hərbi qulluqçularımıza dərhal ilkin tibbi yardım göstərilib. Ölmələrimiz tərəfindən cavab tədbirləri görülüb.